Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizinlə siqara böyrəyi hazırlayırıq. Çiçəklərlə isə sizi 8 mart bayramınızı təbrik edirəm. Baxın, bu qaşar pendiridir. Bu isə hazır yayılmış, kəsilmiş lavaşdır. Bu isə yumurtadır. Yumurtanın ağından istifadə edəcəyik. Sarısı bizə lazım deyil. Lavaşı paketdən çıxardıram və pendiri rəndəliyirəm. Yumurtanın da ağını sarısından ayırıram. Bütün görəcəyimiz iş bu. Yəni ki, hazırlığa çox da vaxtımız getmədi. İndi də lavaşları qoyuruq masanın üstünə, bir-bir açırıq, qoyuruq və rəndələnmiş pendirimizin tamına baxırıq. Görək, duzludur, tamlıdır, tamsızdır, duzu yoxdursa biraz duz vurun, istiyot vurun və bir azacıq lavaşınızın üstünə qoyun, lavaşın qıraqlarını siftə qatdırıq, sonra da başlayırıq yumurlamaraq. Bu cürə yumurlaya-yumurlaya çatırıq axıra. Axıra çatanda yumurtanın ağından ucuna vurun ki, açılmasın. Vəssalam. Yenə də görürsünüz, bir azacıq pendirdən qoydum. Hə, bilirəm, hamınız deyəcək, simicliyə baxıq, gör necə az qoyur. Elə deyil. Onu çox qoyanda yağa atırıq axı qızartmağa. Yağa atanda o pendirlər oradan çıxır, yağ başlayır sıçramağa, əlinizə, üzünüzə, qıraq bucağa və sizi narahat eləyir. Ona görə pendiri az qoyuruq. Yox, əgər pendiri çox istəyirik, neynəyək onda? Onda rəndədən keçirtməyin, götürün iti bıçaqla, kəsə bildiyiniz qədər əlbəttə kəsin nazi-nazi və qələm kimi qoyun onun içinə yumurlayın. Onda böyrəkləriniz daha səliqəli olar, sözün düzünə qalsa və pendir də çox olar. Bax belə, asan və sadə yolla. Amma ki, ona daha çox vaxtınız gedəcək, çünki onu kəsmək lazımdır xırda-xırda. Bu pendiri qalan pendiri ilə də əvəz eləmək olar. Onu kəsmək daha asan da olacaq, çünki o daha bərkdir. Ondan da istifadə edə bilərsiniz. Hər halda kimin evində nə var, ondan da istifadə eləsin. Mən bəzən qaşarı adi ağ pendirlə də qarışdırıram. Bizim evdə bu çox seviləndi, ən çox da nəvəm sevir. Və indi başlayaq bunu hazırlamaq. Qazana yağ dökürük, haradasa bir barmaq hündürlüyündə olsun. Və bir-bir hazırladığımız bu börəkləri atırıq yağın içinə. Görürsünüz, yağ üstünə çıxmır. Amma tavada da eləmirəm, çünki istəmirəm ki, əlimə üstümə sıçrasın. Pendir çıxanda sıçrayır. Baxmayaraq ki, mən o qədər az qoymuşam, axırda görəcəksiniz, bəzilərin içində çıxır. Və çevirərək belə bunları qızardırıq. Çox tez də qızarırlar, amma ocağın altını çox açmayın. Tez də yana bilərlər. Və salam, hazırdır. Çıxardırıq, qoyuruq boşqabımızın içinə. Çaylarınız artıq süfrədədirsə, buyurun süfrəyə. Daha nə demək olar burada? Amma bugünkü gündə bunu sizin əzizləriniz də sizin üçün pişirib masaya gətirə bilər. Çünki xəmir yoğurmaq lazım deyil, xörək pişirmək lazım deyil, pendir hazır, yuxa hazır. Yayın, içini doldurun. İndi mən isti-isti ayaman əlim yanır. İstəyirəm göstərim ki, necə olur. Baxın, pendir belə uzanır içində və xırç-xırçla yiyə bilirsiniz. Bir də göstərim. Baxın, belə. Mən artıq bunları qaba yığdım. Yenə də birini istəyirəm həm görəsiz, həm də indi xırçıldısın. Eşidəsiz. Necədir? Xoşunuz gəldi. Yenə də bayramınızı təbrik edirəm. Videonu paylaşın. Mütləq bişirin, yeyin. Nuşucanlıqla. Rəy yazmasanız da olar. Like qoysanız bəsdir. Bugün vaxtınız yoxdur axı. Evdə qonaqlarınız olacaq. Xoşbəxt olun, şad olun, həmişə bayramlı günlərdə olun. Qarşıdan gələn Noruz bayramlarınızı da təbrik edirəm. Xudahafiz, sağlıqla qalın.